Slavodaşmo Gospodu, blagoveni Bogu. Haleluya, Rəbbimize şükürler olsun. Rəbbim minnətdar olaq, əziz bacı qardaşlar və əziz dostlar. Sizləri salamlamağa şadam. Birlikdə vaxt keçirək, Rəbbin sözünü araşdıraq. Biz kəlamı araşdırmağa davam edirik. Qoy Tanrı bizə xeyir dua versin. Bizim bugünkü mövzumuz belə adlanacaq. Şər ağızlı olmayaq. Əvvəlcə Rəbbə minnətdar olaq. Ucalardan uca olan Rəbb, biz sənə minnətdarıq. Sənin məhəbbətinə və mərhəmətinə görə minnətdarıq. Bizə bəxş etdiyin lütf vaxtına görə sənə minnətdarıq. Bu vaxt indi bizə işləyir. Sənə şükür edirik, ya Rəbb. Ata, bizim ünsiyyətimizi xeyir dualandır. Qoy sənin sözün ürəyimizə toxunsun və bizi dəyişsin. Həyat barədə baxışlarımız dəyişilsin. Ata, biz sənə minnətdarıq. Qoy sənin adın izzətlənsin. Ucalardan uca olan Rəbbə, Atol və Müqəddəs Ruha. Amin. Rəbbimizə şükürlər olsun. Mən necə dedim, bugünkü mövzu belə adlanır. Şər ağızlı olmayaq. Bu çox vacibdir. Təbliği bu ayə üzərində edəcək. Kolosslara məktub 3-cü fəsil 8-ci ayədə deyilir. İndi isə siz də qəzəbi, hiddəti, kini, böhtanı, ağzınızdan çıxan, ədəbsiz sözlər kimi şeylərin hamısını kənar. Atın. Həvvari Pavel bu məktubu koloslara yazanda müəyyən bir məqsədi vardı. O bilirdi ki, biz hamımız insanıq, bu yer üzərində yaşayırıq. Həvvari Pavelin yazdıqlarını biz dünyadan gətirmişik. Qəzəb, kin, hiddət və böhtan. Həvvari Pavel yazır ki, biz belə şeylərdən qurtulaq. Həvvari Pavel başa düşür ki, yeni insan, yuxarıdan doxulan insan, İsa Məsihə və şəxsi xilaskar kimi qəbul edən elə belə yaşaya bilməz. Köhnə insan kimi qalaraq, köhnə leksiyonu və vərdişləri istifadə etmək olmaz. O, başa düşdüyü kimi hərəkət edir. Lakin Pavel deyir, hər şeyi kənara atın, yaxşılıq edin, ədəbsiz sözlər deməyin. Bütün bunları başa düşmək çox vacibdir. Bütün bunlar əsasən bizim daxilimizdən çıxır. Çox zaman biz düşünürük, nə üçün mənim həyatımda heç nə alınmır? Nə üçün həyatımda hər şey pisdir? Lakin əziz bacı qardaşlar və əziz dostlar, Tanrı istəyir ki, bizim həyatımız yaxşı olsun. O, bizim həyatımızı dəyişmək istəyir. Bizə mənalı həyat arzulayır. Lakin həyatımızın mənalı olması üçün ilk növbədə dilimiz şirin olmalıdır. Biz bu günləri dilimizin sayəsində həyatımızı qura bilərik. Həyatımıza xeyir dua, yaxşılıq və düzgün toxum səpək. Bu iki gün, iki ay ərzində dəyişilməyəcək. Həvvari Pavel burada deyir, indi isə siz də qəzəbi, hiddəti, kini, böhtan, ağzınızdan çıxan ədəbsiz sözlər kimi şeylərin hamısını kənara atın. Bu çox vacibdir. Gəlin mən sizə 5-ci ayədən oxuyum. Mən düşünürəm ki, bu çox vacib ayələrdir. Pavel burada vacib sözlər deyir. Buna görə cisminizin dünyəvi meyilləri olan cinsi əxlaqsızlığı, murdarlığı, şəhvəti, pis ehtirası və bütpərəsliyə tay olan təməkkarlığı öldürün. Bunlara görə Allahın qəzəbi itaətsizlərin üzərinə gəlir. Biz başa düşməliyik, Tanrı bizi xilas edir. O, bizi bu natəmizlikdən azad etmək istəyir. Qoy bu natəmizlik bizdən getsin. Bizim indi dediklərimiz qəzəb, hiddət, kin və s. Onlar bizi xeyir dualandırmır. Əksinə, bizi alçaldır və təhqir edir. Biz Tanrıya qarşı itayətli olanda, onun dediklərini qəbul edəndə, dəyişiləndə həyatımıza xeyir dua gəlir. Həvvari Pavel deyir, bunlara görə Allahın qəzəbi itayətsizlərin üzərinə gəlir. Bir vaxtlar biz belə yaşamışıq. Bu cür insan olmuşuq. Qəzəb, hiddət bizim həyatımızın ayrılmaz hissəsi olub. Avtomatik olaraq bu sözlərdən istifadə etmişik. Çox zaman nə dediyimizi başa düşməmişik. Mən xatırlayıram ki,
İman etmeden qabaq, dünyada olanda mənim dilim tamamilə başqa cür idi. Biz elə sözlər işlədirdik ki, kənardakılar təəccüb edirdilər. Bu qədər neqativliyi və pisliyi necə demək olar? Bu, adi bir danışıq olsa da lənətlə dolu idi. Ona görə də həvari Pavel bizə deyir, İndi isə siz də qəzəbi, hiddəti, kini, böhtanı, ağzınızdan çıxan ədəbsiz sözlər kimi şeylərin hamısını kənara atın. Çünki bu sizə heç bir fayda gətirə bilməz. Yalnız dağıdar. Bunu etmək olarmı? Əlbəttə ki, etmək olar. Əgər sən bu günləri yuxarıdan doğulmusansa, İsa Məsih Rəbbə şəxsi xilaskar kimi qəbul etmisənsə, onda başa düşməlisən. Bizim həyatımız təqdislənməlidir, dəyişilməlidir. Bizə mane olanı həyatımızdan götürməliyik. Əgər biz Məsihdə imanla yaşayırıqsa, onda bunu etmək mümkündür. Bir çox insanlar deyirlər ki, mən bu şeylərdən qurtula bilmirəm. Artıq o mənim həyatımın bir hissəsi olub. Mənim daxilimdə yerləşir. Mən onunla yaşayıram. Əgər o sənin dərinliyində yerləşirsə, bu çox pisdir. Ona görə də Məsih bizi dəyişməyə qadirdir. Əgər biz Rəbbə inanırıqsa, ona güvəniriksə, onda başa düşməliyik ki, Məsih hər şeydən üstündür. Əgər biz Məsihi seviriksə, bütün pis vərdişlərdən azad olacaq, onlardan qaçacaq. Qoy bizim həyatımız xeyir dualı olsun. İstəyirəm sizə daha bir yeri göstərim. 1-ci Petrə məktub, 3-cü fəsil 10-cu ayəni oxuyaq. Bu ayə mənim çox xoşuma gəlir. Baxaq görək, burada nə haqda yazılıb. Çünki kim həyatdan kam almaq, xoş gün görmək istəyirsə, qoy dilini şərdən, ağzını hilə danışmaqdan qorusun. Qoy şərdən çəkinib yaxşılıq etsin. Qoy sülhü axtarıb ardınca getsin. Çünki Rəbbin gözü salihlərin üzərindədir. Qulaqları onların fəryadlarına açıqdır. Amma Rəbbin üzü şər işlər görənlərə qarşıdır. Rəbbə şükürlər olsun. 10-cu ayə əsas ayədir. Burada yazılır. Kim həyatdan kam almaq, xoş gün görmək istəyirsə, qoy dilini şərdən, ağzını hilə danışmaqdan qorusun. Uzun illər bundan qabaq imana yeni gəlmişdim. Aldığım yeni açıqlamalardan biri bu ayə idi. Əgər həyatının dəyişilməyini istəyirsinizsə, yaxşı günlər görmək istəyirsənsə, dilini şərdən qorumalısan. Qoy sənin dilin həyatına pislik və lənət əkməsin. Çünki sən Rəbbə gələ bilərsən, lakin əgər özünü qorumasan, dilindən necə gəldi istifadə etsən, onda sənin həyatına çoxlu problemlər gələ bilər. Ona görə də mən bu ayələri oxuyanda açıqlama aldım. Həyatının dəyişilməsi üçün dilini şərdən, ağzını hilə danışmaqdan qorumalısan. Sonra 11-ci ayədə deyilir, şərdən çəkin, yaxşılıq et. Pislik hər yerdədir. Məsih deyir, dünya pislikdədir. Biz barmağımızı hara tuşlasaq, orada pislik var. Dünya pisliyə hopub. Bu günləri yuxarıdan doğulan bizlər pislikdən qorunmalıyıq. Ondan qaçmalıyıq. Yaxşılıq etməliyik. Bu çox vacibdir. Bu dünyada belə bir prinsip var. Dişə diş. Kəlam isə bizə deyir, xeyir dualandırın, lənətləməyin. Çünki yaxşılıq Tanrıdandır. Pislik Tanrıdan deyil. Əziz bacı qardaşlar və əziz dostlar, bizim fərqimiz ondan ibarətdir ki, biz pisliyə yaxşılıqla cavab veririk.
Bu çok vaciptir. Bizim Tanrımızın təbiəti belədir. Əgər insan belə prinsiplə yaşayırsa, ona pislik və problem verməyinə baxmayaraq, yenə də pisliyə yaxşılıqla cavab verirsə, bu bacı ya da qardaşa görə Rəbbə şükürlər olsun. Çünki bu Tanrının prinsipidir. Kəlam deyir ki, siz əməyinizə görə mükafat alacaqsınız. Qorxmayın, hər şey yaxşı olacaq. Şükür Rəbbim. Biz Məsih'in dediyindən bərk yapışaq. Bu çox vacibdir. Çünki pisliyə qalib gəlmək mümkün deyil. Biz yalnız yaxşılıq etməklə ona qalib gələ bilərik. Şükür Rəbbim. Biz pisliyə pisliklə cavab verəndə, pisliyi yalnız artıra bilirik. Onu daha da güclü edirik. Lakin pisliyə yaxşılıqla qalib gələndə, onu kökündən qoparda bilirik. Rəbbə şükürlər olsun. Qoy Tanrı bizi xeyir dualandırsın. Əgər biz yaxşı günlər görmək istəyiriksə, onda həyatımız kökündən dəyişilməlidir. Həyatımıza xeyir duanın gəlməsi üçün biz başa düşməliyik. Əziz bacı və qardaşlar, pislik bizim həyatımızı dağıdacaq. Mən görürüm ki, bir çox insanlar pərişan olublar. Baxmayaraq ki, onlar yuxarıdan doğulublar. İmanlı insanlardır. Lakin sadə həqiqətləri öyrənməyiblər. Onlar pərişandılar. Çünki onların həyatlarına heç cürə yaxşılıq gələ bilmir. Onlar dilləri vasitəsilə bir çox pislik edirlər. Kəlamdir, dilini şərdən qoru. Həyat və ölüm dilin hakimiyyəti altındadır. Biz deyə bilərik ki, Tanrı bizi xilas edib, bizə yeni həyat verib, əbədi həyat verib. Bunlar hamısı əlbəttə ki, yaxşıdır, düzdür. Əgər biz prinsipi başa düşməsək, pərişan olacağıq. Çünki biz həyatımızı dağıdacaq şeylər edəcəyik. Orada yazılır, hər bir pisliyi kənara atın, yaxşılıq edin. Onda görəcəksiniz ki, həyatımız mənalı və xeyir dualı olacaq. Rəbbə şükürlər olsun. Gəlin daha bir yeri açaq. İbranilərə məktub 12-ci fəsil 1-ci ayəni oxuyaq. Görək, burada nə haqda yazılıb. Buna görə bu qədər böyük şahidlər buludu ilə əhatə olunduğumuz üçün biz hər bir yükü və bizi asanlıqla çaşdıran günahı tərk edib qarşımızdakı yarışda dözümlə qaçaq. Rəbbə şükürlər olsun. Müəllif İbranilərə məktubda yazır, buna görə bu qədər böyük şahidlər buludu ilə əhatə olundu. Bu nə şahidlər bulududur belə? O bizim atalarımızdır. Kimlər Misirdən çıxdılar, səhradan keçdilər. Onlar şahidlər bulududur. Kəlamda onların həyatları yazılıb. Biz oxuyub onlar haqqında öyrənirik. Onlar həyatları ilə şəhadətçilik edirlər. Məsihin dediyi kimi qalib gəlmək olar. Bu həyat Tanrıya məqbuldur. Bir çox insanlar üçün xeyir duadır. Biz görürük ki, o insanlar həyatları ilə bizə necə rəftar etmək lazım olduğunu göstərirlər. Burada yazılıb. Hər bir yükü və bizə asanlıqla çaşdıran günahı tərk edib, qarşımızdakı yarışa dözümlə qaçaq. Kəlam bizi günahlardan azad olmağa çağırır. Bəzən biz onları avtomatik edirik. Ola bilər ki, ilk etaplarda onlardan azad ola bilmirik. Lakin, əziz bacı qardaşlar, biz bu şeylərdən azad olmağa can atmalıyıq. Müjdənin məğzi ondan ibarətdir ki, Məsih şeytanın işlərini dağıtmaq üçün gəlib. Günah şeytanın işidir. Günah lənətdir. Müjdəni yayan imanlı insan bu dünya üçün nur və duz olmaq istəyirsə, gərək onda günahdan vaz keçsin. Günah cüzam kimi insan və Tanrı arasında münasibəti pozur. Biz bu günləri müxtəlif insanlarla rastlaşırıq. Bəziləri belə deyir. Digərləri başqa şey deyir. Lakin kəlam dəyişilməyib. Başa düşürsünüzmü? Tanrı dəyişilməyib. O həmişə istəyir ki, biz müqəddəs olaq,
Çünkü Tanrı mügaddestir. Tanrı hiç vaxt günahla barışmayacak. Günah nese yad bir şeydir. Ondan kurtulmak lazımdır. Tanrı bizi mügaddes hayata çağırır. O deyir, mügaddes olun, çünkü mən mügaddesim. Kelam deyir ki, her bir yükü ve bizi asanlıkla çaşdıran günahı tərk edib karşımızdaki yarışda dözümle kaçar. Bu müvəqqəti bir vaxtdır. Tanrı onu bize bəxş edib. Mən bilmirəm biz yer üzərində nə qədər, nə vəziyyətdə və hansı şərtlər altında yaşayacağıq. Lakin biz bu vaxtı itaatkarlıqla keçməliyik. Məsih dediyi kimi, hər bir günahdan imtina edib, Məsihin ardınca getmək lazımdır. Rəbbə şükürlər olsun. Onda yazılıb ki, Tanrı bizi xeyir dualandıracaq. O bizə kömək olacaq. Həyatımızda mani olan bir çox maniyələrdən bizi azad edəcək. Qoy Tanrı bizə xeyir dua versin. Əziz bacı və qardaşlar, mən istəyirəm sizə belə sözlər deyim. Bizim dediklərimiz bulud şahidləri, əhdi ətik müqəddəsləridir. Tanrı yeganə olaraq çarmıxla bizi keçirdəcək. Yazılıb, çarmığını götürüb mənim ardımca gəlməyən mənə layiq deyil. Biz günaha necə qalib gələ bilərik? Çarmıq vasitəsilə ona qalib gələ bilərik. Çarmığı götürüb Məsihin ardınca gedəndə istənilən vəziyyətə qalib gələ bilərik. Günah üzərində qalib ola bilərik. Rəbbə şükürlər olsun. Əziz bacı qardaşlar və əziz dostlar, bu çox vacibdir. Bu məsihçiliyin məğzidir. Biz günahdan imtina etməliyik. Son məqsəd göylərdir. Yazılıb ki, heç bir natəmiz göylərə gedə bilməyəcək. Ona görə də bizə burada nə mani olursa, nə murdar edirsə, ondan qurtulmalıyıq. Bizim bu yer üzərindəki həyatımız əbədi həyata hazırlıqdır. Biz əbədiyyətə hazırlaşırıq. Biz təkcə gözləməməliyik, həm də dəyişilməliyik. Öz üzərimizdə işləməliyik. Hər gün xilasımızı başa çatdırmalıyıq. Bu demək deyil ki, bir dəfə tövbə etdik, vəftiz olduq, qurtardı getdi. Kəlam deyir ki, biz hər gün xilasımızı başa çatdırmalıyıq. Hər gün kəlamı öyrənməliyik. Özümüzə güzgüdə baxmalıyıq. Çaşmamazlıqlarımızı görməliyik. Onları dəyişməliyik. Qoy bizdə Məsihin xarakteri olsun. Həvari Pavel deyir, xilasınızı hər gün başa çatdırın. Rəbbə şükürlər olsun. Əziz bacı qardaşlar, qoy Tanrı bizə xeyir dua versin. Biz kəlama bu cür yanaşaq. Xilas tamamlanmayıb. Onu biz başa çatdırmalıyıq. Nə qədər ki, biz yer üzərində yaşayırıq, biz xilasımızı başa çatdırmalıyıq. Biz onu hələ başa çatdırmamışıq. Biz onu başa çatdırmalıyıq. Filiplərə məktub 2-ci fəsil 12-ci ayəni oxuya bilərsiniz. Orada yazılıb, xilasınızı hər gün başa çatdırın. Şükür Rəbbə. Biz də hər gün mübarizə gedir. Biz hər gün nəyəsə nail olmalıyıq. Mən 99-cu ildə iman etmişəm. Mənim həyatım kökündən dəyişildi. 99-cu ildən vaxta qədər mən hər gün Məsihin ardınca gedirəm. Hər gün həyatımda nəsə yenilik olur. Yeni açıqlamalar alıram. 20 ilin çox keçməsinə baxmayaraq, artıq sakitləşməlisən, nəyisə dərk etmirsən. Lakin yenə də hər gün Rəbbə heyran oluram. Başa düşürəm ki, davam etməliyəm. Rəbbə yaxınlaşmalıyam, yeniləşməliyəm, kamilliyə can atmalıyam, Tanrının ardınca getməliyəm. Şükür Rəbbə. Əziz bacı qardaşlar, qoy Tanrı bizə xeyir dua versin. Əziz dostlar, qoy Tanrı sizə xeyir dua versin.
Her birimiz hakikaten de bu fikirle silahlanan. Bu demek değil ki tekçe Rabbin sözünü icra ettin, sonra da otur sonu gözle. Hayır, biz xilası başa çatdırmalıyıq. İhtiyacı olan, həlakə gedən insanlara xilası çatdırmalıyıq. Onlara xilası çatdırmaqdan əvvəl özümüz hazır olmalıyıq. Özümüz iman etməliyik. Şükür Rəbbə, hər şey yaxşıdır. Biz indi müjdəni başqalarına da ötürmək istəyirik. Rəbbə şükürlər olsun. Gəlin daha bir yerə baxaq. Məsəllər kitabı 21-ci fəsil 23-cü ayədə baxaq görək nə haqda yazılıb. Ağzını, dilini tutan insan canını bəlalardan saxlayar. Süleyman burada yazır, ağzını, dilini tutan insan canını bəlalardan saxlayar. Baxın, biz öz dilimiz ucbatından neçə dəfə əziyyət çəkmişik? Neçə dəfə pərişan olmuşuq? Neçə dəfə özümüzə söz vermişik ki, daha belə etməyəcəyik? Avtomatik olaraq yenə də nəsə deyirik və özümüzə problem yaradırıq. Öz dilimizlə özümüzə problem yaradırıq. Kəlam bizi, dilimizi qorumağa çağırır. Tez deməyə çalışmayın. Əvvəlcə düşünün. Əgər sizdə nəsə məlumat varsa, onu tez demək istəyirsinizsə, əvvəlcə 10 dəfə fikirləşin. Ona bu sözü demək olar, yoxsa yox? Nə üçün lazım olmayan insanlara məlumat verəsən? Qəlbinizi qoruyun. Söz vermişsiniz, indi də onu yerinə yetirməlisiniz. Sonra boş yerə problemə düşəcəksiniz. Özünüzə boş yerə problem yaradırsınız. Sonra insan gəlib deyəcək, sən mənə söz vermişdin ki, bu işi görəcəksən, lakin indi məndən qaçırsan. Mən səni tapa da bilmirəm. Problemlər belə başlayır. Sən də pis vəziyyətdə qalırsan. İnsanlar bu prinsip üzərində yaşayırlar. Onlar hamıya hər şeyi vəd edirlər. Özlərini yaxşı və xeyirxah göstərmək istəyirlər. Nəticədə onu yerinə yetirmək lazımdır. Yerinə yetirmək üçün təkcə söz demək kifayət deyil. Səy göstərmək lazımdır. Vaxt sərf etmək lazımdır. Çox zaman insanlar belə etmirlər. Onlar başa düşmürlər ki, söz demək ya da yerinə yetirmək tam fərqli şeylərdir. Biz özümüzü qorumalıyıq. Əgər səndə yoxdursa, vəd vermə. Əgər nəsə vəd vermisənsə, zəhmət olmasa yerinə yetir. Burada Süleyman deyir, ağzını, dilini tutan insan canını bəlalardan saxlayar. Həyatınıza bəla gəlməsini istəmirsinizsə, susun. Problemin gəlməsini istəmirsinizsə, susun. Kəlam bizə nəsihət verərək öyrədir. Bizə kömək olur. Bizdə olan hər şey müdrikliklə yönətməliyik. Səndə hansısa məlumat varsa, yaxşısı budur 100 dəfə düşün. Nəinki xəbər ver. Elə insanlar var ki, eşitdiklərini, istənilən xəbəri tez çatdırmaq istəyirlər. Mən ilk eşitdiyimi dedim. Sonra onlar özlərinə problem tapırlar. Xəbərçi kimi çıxırlar. Eşitdiyini tez xəbər vermək istəyir. Bu da günahdır. Sonra insan özü əziyyət çəkməyə başlayır. Düşünür ki, niyə bu sözü dedim? Mən hələ imanlı olmayanda dəfələrlə belə vəziyyətə düşdüm. Mən əziyyət çəkirdim. Həyatım təhlükə altında idi. Təsəvvür edirsinizmi? Səbəb ondan ibarətdir ki, sadəcə nəsə demişəm. Nə üçün bu sözləri demək lazım idi? Sonra əzab əziyyət çəkirdim. Lakin sonra imana gəldim. Kəlamı oxuyanda başa düşdüm ki, heç vaxt tələsmək lazım deyil. Həmişə 10 dəfə düşün, sonra deyil.
Bir daha okumak istiyorum bu ayeni. Ağzını dilini tutan insan canını belalardan saklayar. Rəbbə şükürler olsun. Biz dikkatli olmalıyız. Aziz bacı kardeşler, biz ehtiyatlı olmalıyız. Şer dilli olmamalıyız. Yaxşılığa can atmalıyıq. Rəhimli olmalıyıq. Sevməliyik. Hörmət etməliyik. Dəyər verməliyik. İndiki zamanda edəcəyimiz ən dəyərli hərəkətdir. Kəlam bizi bu şeylər etməyə çağırır. Rəbbə şükürlər olsun. Bizim bugünkü mövzumuz belə adlanır. Şər ağızlı olmayaq. Sözü deməyə tələsməyin. Kimisə nəsə boyunduruq altına qoymaq. Məbadə belə etmək olmaz. Həmişə qəzəblənməyi tələsməyin, xeyir dua verməyi tələsin. Hansısa vəziyyət yarananda, görəndə ki, nəsə patlaş ola bilər, elə o anda çalışın, susun. İmkan verin ki, biraz vaxt keçsin. Necə yazılıb, otur, düşün. Onda sən görəcəksən ki, özünü qorudun. Səni sonradan izləyə biləcək sözü demədin. Sonra sözə görə hesablaşmalı olacaqsan. Səfək deyil. Müdrik ol. Yazılıb ki, müdrik adamın gözləri başındadır. O təhlükəni tez görür. Təsəvvür edirsinizmi? Biz təhlükəni görməliyik. Əgər sən təhlükəni görəndən sonra yenə də onun üzərinə gedirsənsə, bu səfihlikdir. Təhlükəni görəndə ondan yan keçmək lazımdır. Çalışmaq lazımdır ki, o səndən yan keçsin. Ona görə də bir çox problemləri biz özümüz yaradırıq. Öz dilimiz və hərəkətlərimiz ucbatından yaradırıq. Təsəvvür edirsinizmi? Əziz bacı qardaşlar, biz sizinlə müdrik olmalıyıq. Hər vəziyyətə kəlam vasitəsilə baxmalıyıq. Biz kəlamı nə üçün oxuyuruq? Düzgün hərəkət etmək üçün oxuyuruq. Kəlam deyir. Kəlam mənim üçün bir çıraqdandır. Mən ora baxandan sonra başqa cür hərəkət etməyəcəyəm. Çünki orada belə yazılıb. Sən kəlama əsasən hərəkət edəndə müdrik hərəkət edirsən. Lakin ağlına gələn kimi hərəkət etmək düz deyil. Qoy Tanrı səni qorusun. Sənə müdrik olmağa kömək etsin. Kəlam deyir ki, kimdə müdriklik çatmırsa, Rəbdən diliyin. Mən düşünürəm ki, hər birimiz müdrik olmalıyıq. Qoy Tanrı bizə xeyir dua versin. Tanrıdan müdriklik diləyək. Müqəddəs ruhla dolaq. Müdrik ürəyimiz olsun. Şükür Rəbbəm. Qoy Tanrı sizə xeyir dua versin. Əziz bacı qardaşlar, sağlıqla qalın. Xeyir dualı olun. Görüşənədək. Amin.